Salam əziz tamaşaçılar. Ataxanla gecə şousuna xoş gəlmisiniz. Bugün biz ilk buraxılışımızda sizlərlə olmağımıza çox şadıq. Qonağımızı dəvət etməzdən öncə gəlin gündəmdə olan əsas xəbərlərə nəzər salaq. Bildiyimiz kimi formula oyunları artıq başa çatdı. Çox təəssüf ki, artıq Bakı küçələrində maşınların səsini artıq bir daha eşidə bilməyəcəyik. Amma Azərbaycan xalqı dözümlü xalqdır. Düşünürəm ki, buna da dözəcəyik. Formula Miami ilə 10 illik kontrakt bağlayıb. Lazım olsa Formula üçün Miami-yə də gedərik. Bir başqa xəbərə görə Azal Avia şirkətinin Bakı-Antalya istiqamətində uçuşa hazırlaşan təyyarə texniki səbəbdən dayanacağa qayıdıb. Buna səbəb hava gəmisinin kapitanı sol mühərrikdə titrəyiş olduğunu aşkar etməsidir. Sonradan bilinib ki, mühərrikə quş düşüb. Nəticədə 142 nəfər bir quşun badına gedib. Uçuş təhirə salınıb. Quşun ailə üzvlərindən hələ də heç bir xəbər yoxdur. Kimliyi müəyyən olunmayıb. Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, Bakıda həbsdə saxlanılan 15 erməni əsiri əvəzində öz oğlunu Azərbaycana təhvil verməyə hazırdır. Düşünürəm, Paşinyan Stalini bir azca səhv başa düşüb. Onu da qeyd edim ki, Paşinyanın bu jesti Ermənistanda keçirilən seçkilər ərəfəsində baş tutub. Amma biz əminik ki, bunun seçkilərlə heç bir əlaqəsi yoxdur. Nəysə, verilişə keçək. Başlayırıq, dostlar. Verilişimizə indicə qoşulanlar üçün demək istəyirəm ki, siz Ataxanla gecə şousuna baxırsınız. Deməli, dostlar, birinci buraxılışımızda biz düşündük ki, kimi çağıraq ki, bütün tamaşaçılar üçün maraqlı olsun. Rəqqası, müğənnini, rəssamı, aktyoru, yoxsa rejissoru və bütün bu xüsusiyyətləri özündə cəmləşdirən o insanı tapdıq. Qarşılayın, Qurban Məsimov! Salam, Qurban müəllim. Buyurun, əyləşin. Sağ olun ki, bizi qırmadınız və bugün bizimləsiniz. Sizi görməyimizə çox şadıq. Necəsiniz, Qurban müəllim? Qaymaq kimi. Əla, əla. Mənə demişdilər ki, necəsiz sualına siz adətən cavab verirsiniz. Maraqlıyam, yox? İki hal olur. Bir, yəni, bir hal qaymaq kimidir, ikinci hal maraqlı. Qaymaq kimi o deməkdir ki, belə super. Maraqlı yəni ki, hansı işinə məşğulam, biraz gərginəm. O halda deyirəm maraqlı. Əla, əla, çox gözəl. Qurban müəllim, bildiyimiz kimi siz rejissorsuz. Nə bilim, elə deyirlər. Aktyorsuz. Olub işlərim. Bundan əlavə siz rəssamsız. Olub işlərim. Musiqiçisiz. Olub işlərim. Siz kukla teatrında çalışırsınız. Bəli, hal-hazırda kukla teatrında başlayırsınız. Siz Dövlət İncəsənət Universitetində müəllim işləyirsiniz. Bəli, işləyirəm. Siz nə işləmirsiniz və nə bacarmırsınız, Qurban müəllim? Gəlin bunlardan danışaq. Valla, yəni uşaq olarkən bu modelyeriyə böyük marağım var idi. Sonra gördüm ki, mənim barmaqlarım kobuddur. Ondan ötürü də gərək iynə ilə gözəl rəftar eləyəsən, biraz zərif işləyəsən. Məndə də o zəriflik düşündüyüm ki, yoxdur. Ona görə özümün barmaqlarımı, özümü kobud saydığıma görə o işdən yəni vaz keçdim. Yəni eləcə də zərgər işi, həddindən artıq çox belə deyək, cərrah işi. Yəni gördüm ki, biraz o mənlik deyil, çünki o çox belə zəriflik və incəlik tələb eləyir. Ona görə o işlərdən biraz uzaq. Bir də profesional piyanoçu olmaq. Mən döyüş növləri ilə məşğul edim deyə uşaqlıqda əllərim biraz kobud idi. Orada daşa divara taxtayaza da vurmaq. Yəni orada da musiqi akademiyasında da bəzən əziyyət çəkirdim ki, mən Chopin kimi bunu ifa eləyə bilmirəmsə, bu piyanodan uzaq olum. Anladım. Yəni amma bunları düşünürəm ki, eləyə bilmirəm. Amma yəni Altay müəllimə ilə məşğul olurduq fortepianodan, imtahanına girirdim, kəsilirdim, sonra müəllimə girirdi, gedirdi, mən özüm girirdim, 10 dəqiqə həmin əsər öyrənib, bir də ifa eləyib qiymətimi alıb çıxırdım. Qurban müəllim, siz indi bir film çəkilişindəsiniz. Mən bilirəm ki, çəkilişlər artıq başlayıb və rejissor Ramiz... Çəkilişlər hələ başlamayıb, indi hazırlıq prosesi gedir hələlik. Hazırlıq prosesidir. İndi hal-hazırda məşqlər sona yetir. Yəni, artıq çəkilişlər demək olar ki, başlayacaq. Yəni, son məşqlər gedir artıq. Bu, Əbdürrəhim bəy Haqverdiyevin Millət Dostları piyesi əsasındadır.
maraqlı bir işdir. Yəni Ramiz Həsənoğlu, Şərif Qurbanəliyev istəyirdilər ki, burada köhnə pantomimanın aktyorları olsunlar. Yəni ex-pantomimçilər. Hansılar ki, indi sənətdədirlər. Onlarla belə yığma bir iş olsun. Ardasa üslub və model olaraq bizdə Ramiz Həsənoğlunun ac hərflər tamaşası üslubu. Bizdə materiallar var. Burada çəkilişdən. Bəli, Şərif Qurbanəliyev burada qrim kastingi idi, qrim kastingi idi. Gördüyünüz kimi, yəni Pərviz Məmməd Rzayevin də burada saçı var. Şərif Qurbanəliyev, siz. Şərif Qurbanəliyev, bəli, Şərif müəllim mənim. Bəli. Bu qrim də şəklimiz var bizdə. Burada Elbrus müəllimdən bir yerdir. Yəni Elbrus müəllim qocaman belə deyək ki, bu canlı əfsanələrdəndir kino studiyanın. Yəni onunla görüşmək bizim üçün yenə xoş idi və sağ olsun Ramiz müəllim, Şərif müəllim ki, bizi yenə görüşdürdü. Və bu otaq eləcə də belə deyək 30 il, 40 il, 50 il, bəlkə də 60 ildir ki, bu otağa bütün sənətkarlarımız bu otaqda olublar. Yəni Elbrus müəllimin yanında bütün bədii filmlərin qrimi elə oradan başlayıb. Qurban müəllim. Bəli. Siz kitabları çox sevirsiniz. Kim deyir? Yalanla deyir, o yalan söz. Bizə deyildi ki, bütün boş vaxtınızda adətən sizi kitabla və ya nə bilim, yazı yazmaqla bunlardan məşğul olarkən... Yazmalı ola bilər, yəni amma kitabla çox adam nadir halda məni görsünlər. Halbuki üstündə həmişə kitab var. Amma yəni çox nadir halda görsünlər ki, mən kitabı oxuyuram, yəni kimisə yanında. O məndə biraz belə deyək, çox belə həssas, intim, gizli bir şeydir. Yəni. Hətta Hə, yəni, biraz xoşlamıram ictimaiyyət içində. Çünki o elədir ki, ümumiyyətlə, yaradıcılıqla bağlı, oxuduğum əsas ədəbiyyat, yəni işimizlə bağlı ədəbiyyatlardır. O da tənha qalasan. Ona görə biraz yaradıcılıqla məşğul olursansa, biraz tənha qalmağı və öyrənəsən gərək. Tənha qalmaq bacarığı hər adamda yoxdur, amma yaradıcılıqla düşünürəm ki, mütləqdir, vacibdir. Ədəbiyyatlar bizə nə verir? Ya sənətimizə dair məlumatları verir, bilmədiyimizi və yaxud da digərinin dünyaya baxışı, problemlərə baxışı, başına gələn maceralar, öz emosional halını yazılı formada ifadə etmək, keçsək burada poeziyaya aid. Məsəl üçün, mən bir ara şeirlər yazırdım. Mən gördüm ki, bu şeirlər, rus dilində yazdığım şeirlər və sonra dəyişdim, belə özüm-özümü dəyişə bildim. Azərbaycanca dilində yazdığım şeirlər gördüm ki, bu emosional haldır. Mən doluram bundan və bundan azad olmaq istəyirsən və onu vərəqə köçürürsən. Bu, o da o vaxt olur ki, sən müəyyən bir stres yaşayırsan yaradıcı adam kimi. Ona görə bəzən deyir ki, sənət adamı mütləq gərək az yalavac olsun ki, bu yazsın. Bütün o dərdlərini, sərlərini yazsın. Yəni, toxqarına yazmaq çox çətindir. Bəli. Mən də əslində şeir yazıram. Düşünürəm ki, xoşbəxtlikdən şeir yazmaq qeyri-mümkündür. Adətən ya sevgidə ayrılıq olarkən mi deyim, qarşılıqsız sevgi olarkən mi deyim, daha çox, yəni, yazmaq. Sizi toxunacaq bir şey olur. Bəli, ki, o gəlir, dəyir, sizi yandırır və sizi alovlanırsınız və başlayırsınız artıq yazmağa ki, ondan azad olasın. Biz düşündük ki, bizə maraqlıydı. Xalq sizin haqda nə düşünür, insanlar nə düşünür. Buna görə də biz şəhərdə sorğu keçirdik. Mən bəzən mən tanıyan adamları deyir ki, sənin haqqında kiminəsə danışdı, deyir ki, bu müəllim göndərib. Deyirəm, o dəqiq soruşum ki, döymədilər sən. İndi cəmat sizi döymədi. Yox, bir sorğu keçirdik və bunu sizdən paylaşmaq istərdik. Gəlin, hazırsınızsa birgə tamaşa eləyək, seyr edək. Buyurun. Salam əziz izləyicilər, bugün biz Bakı şəhərində Qurban Mənsimov haqqında sorğu aparacaq. Salam, Qurban Mənsimov tanıyırsınız? Azərbaycan aksiyonu. Sağ ol. Qısa bir dəyə gəlir. Yox. Tanıyırsınız? Ay, balam, çəkməyin məni sizə. Bunu yox, bunu yox, saxlayın, bunu yox. Nə yaxşı. Bu montaj olunmamış versiyadır, bunu... Salam xanım, Qurban Mənsimovu tanıyırsınız? Qurban Mənsimov? Aramızda qalsınız, teleserialında gedir. Bəli, bəli, tanıram. Onun haqqında fikirləriniz necədir? Məncə çox yaxşı şəxs gördü. Mən, yəni, teleseriallarını sadəcə aramızda qalsın görmüşəm düzdür. Kəminə Babayevlə bərabər çəkmişdilər. Yəni, mən fikrimcə yaxşı aktyordu, uğurlar dedirəm özünə də.
Çok başka? Teşekkür ederim. Siz sağ olun. Böyle saçlı olan. Qara saçlı bəli. O aktör var değil mi? Aktör mən görmüşəm bu yaxınlarda təlimlərin birində iştirak edib. Sosial incəsənət inkişaf layihəsi var. Mən o layihənin əvvəlki iştirakçısı olmuşam. Orada təlimdə iştirak elədiyini görmüşəm. Belə aktör haqqında deyim. Necə deyim, yəni sənətində peşəkar aktör kimi tanıyıram, digər aktörlərdən fərqli olaraq. Amma belə çox dərinə bilmirəm, yəni aktörü çox dərinə tanımam. Amma yəni sadəcə məndə ilkin təsirat odur ki, belə gənclərə falan yardım edir, öz təcrübələrini bölüşür. Deyərdim ki, Azərbaycanda yəni ən yaxşı aktörlərdən biridir. Çox yaxşı insandım. Yəni rolları çox gözəl ifa edir, bəyənirəm mən onu. Komik janr üçün çox yaxşıdır məncə, çox normal. Başqa nə deyə bilərsiniz Qurban Məsul haqqında? Görüntü baxımından məncə uyğundur seriallara. Azərbaycan serialında fərqli simadır. Yaraşıq baxımından. Qəşəngdir. Çox istedadlı aktyordur, onu deyə bilərəm. Çox həqiqətən sevirik biz onu və çəkildiyi bəzi belə deyim də filmlər falan var ki, yəni biz onları yəni baxırıq və həqiqətən çox xoşumuza gəlir. Bir-iki dəfə də həyatda görmüşəm. Çox sadə insandır, xoşum gəlir, yaxşı insandır. Я знаю его, он снимался в Огланеве, очень смешной характер был. В общем, мне очень понравилось, потому что вообще такая энергетика была в фильме вообще, и во второй части он тоже снимался, и мне это очень понравилось, и вообще, знаете, как человека тоже очень ценю, потому что, ну, знаете, актеры должны выкладываться на всю мощь, и мне это очень понравилось. Спасибо вам большое, кстати, за то, что ведете вот такой шикарный опрос, потому что про всех актеров нужно вести сейчас на данный момент вот такой вот опрос, потому что этот опрос просто, ну, как бы показывает, да, насколько мы любим своих актеров, а не зарубежных актеров, которые, ну, как бы тоже стараются, они тоже любят сцену, не настолько, насколько любят азербайджанские актеры эту сцену. Hansı qurban meyxanaçı? Saxla, saxla. Bəli. Saxla. Görürsüz Qurban müəllim, sizi xalq necə sevir? Hamısı səmimi, çoxlu danışırlar, hələ çoxsunu kəsmişik. İndi biz sizin iş yerinizdən görüntülər sizə təqdim etmək istəyirik ki, sizin orada işçiniz sizin haqqınızda nə düşünür? Pandemiya olduğundan çox adamdan müsahibə götürə bilmədik, amma bir insandan götürdük. Üzr istəyirəm, iş yeri yox. Bəli. Çünki teatr mənim iş yerim deyil. Xidmət elədiyim yerdir. Ümumiyyətlə, mənim iş yerim yoxdur. Yəni, mən evdən çıxanda deyirlər ki, işə gedirsən, deyirəm, işə getmirəm, teatra gedirəm. Yəni, teatrda məşğul olduğumuz yaradıcılıq, mən ona iş kimi baxmıram. İş daş daşımaqdır, iş zavod işlətməkdir. Burada biz gedirik, əylənirik, ləzzət alırıq, hələ buna görə bizə maaş da verirlər. Bəli. Yəni, böyüsünüzdür. Və orada ünsiyyətdə olduğum adamlar ki, aktyorlar ki, biz bərabər yaradırıq və ləzzət alırıq və ləzzətlə tamaşaçılarla bölüşürük. Gözəl, gəlin izləyək. Qurban müəllim bizim teatrın baş rejissorudur, Kukla Teatrının. Gördüyünüz bu gözəl məkanın. Çox gözəl insandır, çox pozitiv insandır. Onu heç vaxt kədərli görməzsən, heç vaxt qəmgin görmək olmaz. Hər zaman oxuya-oxuya deyib, gülə-gülə gəlib gedir. Ona görə onunla işləmək bizə çox xoşdur, çox rahatdır. Və sevinirəm ki, onun haqqında belə bir maraqlı veriliş hazırlayırsınız. Qurban müəllim, biz sizi çox istəyirik. Nə yaxşı ki, varsınız. Öpürük sizi, özünüzə yaxşı baxın, hər şey əladır. Çox. Çəkdim, bitdi. İnan ki, mən sənə deyim, ömrümüzü yiyib. Məşq saat 12-dir, bir də gəlir. Bir dənə tamaşa ərsəyə gəlmək üçün mizanları 15 dəfə dəyişir. Bax, bunları demədim. İnanırsan, bura yığıb biz. Yaxşı ki, onları demədik. Bəli, Qurban müəllim. Bu, Rəhim oldu. Bu, yəni... Bu teatrdakı məşqlərdən demir, təbii ki, saat 12-də çağırır, 1-də. Yəni, teatrda belə şey, belə qayda yoxdur. Yəni, teatrda 10-11-də deyirsən, son 1-də başlayır. Bu, kənarda çəkilişlərdən deyir. Yəni, bizim kənar layihələrimiz də olur, işlər də olur ki, məsəl üçün, Rəhim bilmir, amma yəni, mən özüm bir 6-7 nəfərin işini görərək bəzən zamanı nizamlaya bilmirəm. Amma bilirəm ki, sonucda, yəni, bu çəkiliş bütövlüyünə məndən asılıdır. Yəni, bir türlü mənə rastlı. Mən istəsəm o saat 12-də də başlaya bilərəm, istəsəm saat 3-də də başlaya bilərəm. Sadəcə, əgər mən Rəhim orada gözlədirəmsə, bir kompensasiya olmalıdır da. Ona görə gələndə onun yeməyini almalıyam, gələndə onun içkilərini almalıyam, gələndə onu... Bu haqda deməliyəm. Yaxud məvacibində nə isə bir üstünlüyü yeməliyəm. Yəni, bir tərəfdən də mən elə tarazlayıram işləri. Yəni, Rəhimin bu gecikmə dediyin kənar layihələrimizdir bizim televiziyayla bağlı olan.
Ve orada bütün ama teatrda yani teatrda məşq vaxtı təyin olunursa onca mənlə bağlı deyil yani. Texniki heyət var, administrativ heyət var, rəhbərlik var, yaradıcı heyət var. Yani orada hamı birdir yani. Teatrda məşq təyin olunursa artıq orada gecikmək yox. Bəli Qurban müəllim, biz sizə inanırıq. Siz gecikmirsiniz. Bizim verilişə də gecikmədiniz. Və biz sizin tələbələrinizdən... Yox, sizin verilişə biraz gecikdim də. Dedim də ki, biz... Ya, heç olmaz. Heç olmaz. Hər şey yaxşıdır. Əladır. Qurban müəllim, deməli, biz sizin universitetdə çalışdığınızı da bilirik. Və sizin tələbələrinizdən də maraqlı idi ki, müsahibə götürək, onların düşüncələrini. Hamısı dad eləyiblər də. Gəlin seyr edək. Yaxşı olardı ki, məndən müsahibə görürsə, onların haqqında görürlər deyə. Hər şeydən əvvəl Qurban müəllim çox istedadlı, həm aktyor, həm rejissordur. Və ən əsası, o çox təmkinli, səbirli və düzgün insandır. Qurban müəllimi əsəbləşdirmək qeyri-mümkündür. Yəni, mən hələ onun əsəbləşməyini görməmişəm. Qurban müəllim dərsdən sonra belə biz tələbələrini yığır başına, öyüd nəsiyyət verir. Mən öz adıma Qurban müəllimdən çox şey öyrənmişəm. Bu sənətin incəliklərini, dərinliklərini və ən əsası bu sənətə sevgini öyrədib. Və inşallah ki, onun yolunu davam etməyə çalışacağım. Qurban müəllim haqqında deyə biləcəyim çox söz vardır əlbəttə ki, ancaq onun adını çəkəndə ilk ağlıma gələn tək söz nədir desəz, o da maraqlıdır sözü deyərəm. Çünki ondan həmişə soruşanda ki, müəllim salam, necəsiz? O da həmişə deyir ki, maraqlı. Amma doğrudan da Qurban müəllim çox maraqlı bir insandır. Bunu da istər ondan ünsiyyətdə olanda, istərsə də iş prosesində, həqiqətən də öyrənirsən və görürsən ki, tanıdıqca daha da kəşf edirsən. Ən çox sevdiyim xüsusiyyət də bundan ibarətdir ki, bizə dərs zamanı sadəcə imtahana hazırlaşdırmır. Gələcək işlərimizə də daha yaxşı şeylər əldə edək deyə çoxlu məlumatlar verir və bizə həmin cığırı göstərir. Birbaşa olaraq nəticəni demir. Və mən bu və sad almadığım daha çox hissiyyətlərə görə müəllimimi çox istəyirəm. Yaxşı ki, varsınız müəllim. Ümid varam ki, gələcəkdə mütləq və mütləq sizlə bir yerdə, bir layihələrdə çalışarıq və daha çox şey öyrənərik. Bir deyə də. Bir sözü demək tamam yadımızdan çıxdı. Hə, nənə? Qurban müəllim, sizi çox sevirik! Və Qurban müəllim, görürsünüz, tələbələriniz də, işçiniz də, xalq da sizi çox sevir. İndi yəni bunlar, uşaqlar tələb olduqları halda artıq yəni, müəyyən layihələr var ki, onları artıq yavaş-yavaş yəni, qatıram, yəni real işlərə. Yəni, indi audio kitablar var, nağıllar, rəssamlar işləyirlər, onları səsləndiririk. Biraz bazardaqca animasiya effektini artırırıq. Yəni, o nağıllarda artıq bu tələbələr həmin nağılların səsləndirilməsində iştirak edirlər. Qurban müəllim, gəlin sizlə bir oyun oynayaq. Sizin verilişin başlığında qeyd etdik ki, bir çox istedadlarınız, bir çox bacarıqlarınız var. Oyunun nəticəsi nədir? Yəni, ortaya biz nəyi qoyuruq? Mən qalib olsam, nə əldə edirəm? Onu biz sonradan... Yəni, oynamağa dəyərmi? Onu biz təkmilləşdirərik. Verilişdən sonra danışarıq bu barədə. Bir dəqiqə ərzində... Bir dəqiqə ərzində? Bəli. Bir dəqiqə ərzində bir neçə istedadlarınızı, bacarıqlarınızı nümayiş etdirməli olacaqsınız. Hazırsızsa verişin, oyunun qaydalarına keçək. Yəni, onlar nümayiş etdirməli. Bəli, keçirik oyuna. Deməli, oyunun qaydaları belədir. Bu qısa zaman müddətində siz bu iki kukla arasında səhnəcilik düşünəcəksiniz, musiqi səslənəcək, onun üstünə mahnı ifa edəcəksiniz və mahnını ifa edə-edə markeri lövhədən ayırmadan bir rəsim çəkəcəksiniz. Hazırsınız, Qurban müəllim? Yox. Başlayırıq, dostlar. Bəsdidir. Nə olub ki? Mən acımışam, sən burada məni ilib. Nə olsun, mən boşuma gəl. Məu. Mənim xoşuma gəlmir, acımışam. Acımışsan? Strangers in the night, exchanging glances, wandering in the night. What was the chances we'd be shedding love before the night was through? Something in your eyes,
Was so inviting, something in your smile. Was so exciting, something in your... Çaxdım. Bəli, əziz tamaşaçılar, bugün bizim qonağımız Azərbaycanın əməkdar artisti Qurban Məsimov idi. Çox sağ olun ki, bizi qırmadınız, gəldiniz. Sağ olun, Qurban. Sağ olun. Axırınız dəxə olsun. Sağ olun, gələn görüşlərə deyin. Bu nə idi?